Gecə saatlarından başlayan külək paytaxtda bir sıra fəsadlar törədib. Bəzi ərazilərdə külək o qədər güclü olub ki, hətta ağacları kökündən çıxarıb və eyni zamanda elektrik xətlərini qırıb. Hazırda paytaxtda müşahidə aparan əməkdaşımız Orxan Qurbanovla əlaqə yaratmağa çalışacağıq. Salam Orxan, məni eşidirsənmi? Salam Aytan, bəli eşidirəm. Buyur Orxan, ətraflı məlumatı sizdən alaq. Bəli Aytan, sizin də qeyd etdiyiniz kimi dünən axşam saatlarından başlayaraq paytaxt və ətraf ərazilərdə küləkli hava müşahidə edilməyə başladı və bununla bağlı Milli Hidrometeorologiya Departamentindən məlumat verilmişdi və bu havada ehtiyatlı olmaları üçün vətəndaşlara əvvəlcədən xəbərdarlıq edilmişdi ki, bu havada daha diqqətli olsunlar. Onu qeyd etməliyəm ki, paytaxt Bakı və Abşeron rayonunda güclü külək artıq bir sıra fəsadlara yol açıb. Belə ki, paytaxtın Azadlıq prospektində güclü külək əsərək ağacın budağını qırıb və ağacın budağı yaxınlıqda park edilən avtomobilin, mini avtomobilinin üzərinə düşüb. Nəticədə avtomobilə ciddi ziyan dəyib. Bununla yanaşı, Abşeron rayonu Saray qəsəbəsində də küləyin bəzi fəsadları müşahidə edilib. Belə ki, ağacın burada da, bura qəsəbədə ağacın aşması nəticəsində yaxınlıqda olan elektrik naqilləri qırılıb və qəsəbənin daha doğrusu bəzi ərazilərinə elektrik enerjisinin verilməsində müəyyən fasilələr yaranıb və infrastruktura da ciddi ziyan dəydiyi bildirilir. Bununla yanaşı, həmin ərazidə evlərdən birinin də dam örtüyünün açdığı barədə məlumatlar var və hazırda da paytaxtda güclü külək müşahidə edilir. Biz də indi Bakının demək olar ki, ən hündür yerindəyik. Dağüstü parkdayıq. Burada da küləyin güclü olduğunu müşahidə edə bilərik və bu küləkdə əhaliyə, həm vətəndaşlara, həm sürücülərə, həm də piyadalara daha diqqətli olmaları tövsiyə olunur. Sürücülərdən daha çox tövsiyə olunur ki, avtomobilləri ağacların yanında park eləməsinlər, daha uyğun yerlərdə park eləsinlər və piyadalardan da piyada hərəkət edən zaman. Elə indi də biz buradan hava haqqında məlumatı sizə çatdıranda demək olar ki güclə dayanmışıq. Külək adamı da tərpədir belə deyək. Elə operatorumuzdan xahiş edirəm, ağaclardan da siz görə bilərsiniz ki, külək həqiqətən də güclü əsir. Baxmayaraq ki, artıq mart ayının sonlarıdır və yaz gəlib, buna baxmayaraq güclü külək müşahidə edilir. Bəli Orxan, təşəkkür edirik sənə məlumatları çatdırdığın üçün. Xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Orxan Qurbanov idi. Bəli, küçədə olan, havada olan günəşə aldanmamağı, izləyicilərimizə küçəyə çıxarkən əynlərini, qalın geyinmələrini və ehtiyac yaranmadıqca ümumiyyətlə bayraq çıxmamalarını tövsiyə edirik.